Salam əziz şagirdlər və müəllimlər, bugünkü mövzumuz düz bucaqlı paralelepiped. Oturacağı düz bucaqlı olan düz paralelepipede düz bucaqlı paralelepiped deyilir. Düz bucaqlı paralelepipedin 8 təpəsi var. Əgər təpələrinə baxsaq, 1, 2, 3, 4, 5, 6, 7 və 8. 8 təpəsi olduğunu görəcəyik. Demək ki, təpələrinin sayı 8 ədəddir. Üzlərinin sayına baxsaq, 1 üz, 2, 3, arxadakı üz və aşağı üstdəki üzləri bir yerdə nəzərə alsaq 6 üzü var. Onda üzlərinin sayı 6 ədəddir. Tillərinin sayı nəzərdə aldıqda isə bunlar nəzərdə tutulur ki, hər bir xəttimizi biz saysaq, yəni hər bir tərəfin nəzərdə tutduğuna görə 12 dənə til olduğunu görəcəyik. Tillərin sayı 12-dir. Diaqonallardan bir dənəsini çəkmişik. Ümumilikdə isə diaqonallarının sayı 4-ə bərabərdir. Yəni, düz bucaqlı paralelepipedin təpə nöqtələri 8, üzvləri 6, tilləri 12, diaqonalları isə 4 ədəddir. Və bir də var diaqonal kəsiyi ki, 2 ədəddir. Bəs biz bunun sahəsini necə tapmalıyıq? Bunu tapmaq üçün içərisindəki düz bucaqlıların sahələrini götürüb, toplayaraq ümumi olan fiqurun sahəsini tapa bilərik. İndi isə sahəsinə baxaq. Sahəsini tapmaq üçün düz bucaqların sahə düsturunu yadımıza salsaq deyirdik ki, eninin uzunluğuna hasil edir. Buradakı düz bucaqların hər birinin sahəsini tapıb toplasaq, bu bizə həmin bu fiqurun sahəsini verəcək. Yəni necə? Biz bir bu düz bucaqlıya baxsaq, bunun bu tərəfi C, yəni bura C olduğuna görə bunların hər biri C-dir. Bura B olduğuna görə hər biri B-dir. Bu A olduğuna görə hər biri A-ya bərabərdir. Tillərin hər birinin uzunluğunu bildikdən sonra biz bu balaca düz bucaqlıların hər birinin sahəsini taparaq ümumi fiqurun sahəsini tapa bilərik. Bu düz bucaqların sahəsini tapmaq üçün enini, yəni C tərəfini B tərəfinə vurmalıyıq. Yəni C vurulsun B, birinci sahəmiz. İkinci A-nı C-yə vurmalıyıq. A vurulsun C. Üçüncü A-nı, yəni buradan baxsaq A-nı B-yə vurmalıyıq. A vurulsun B. Ümumi şəkildə bu cürdür. Bəs bizim bu düz bucaqlılarda neçə dənədir? Bir düz bucaqlı burada olduğu halda eyni ona bərabər bir düz bucaqlımız buradadırsa bundan 2 dənədir. Bu yuxarı hissədən bir də oturacaqda yerləşdiyinə görə 2 də bu. Və bu bir də arxa hissədə yerləşən bu. Demək ki, hər bir tapdığımız düz bucaqlıdan 2 dənədir. Onda biz bunu belə yazə bilərik ki, 2 vurulsun C vur B plus A vur C plus A vurulsun B. Bu olacaq bizim ümumi düz bucaqlı paralelepipedimizin S tam, yəni tam səthinin sahəsi. İndi isə biz bu düz bucaqlının yan səthinin sahəsini tapaq. Yan səthi nəzərə aldığımız bu fiqurun yanları nəzərdə tutulur. Yəni nə yuxarısı, nə də oturacağı nəzərə alınmır. Tam səthinin sahəsində bunlar nəzərə alınırsa, yan səthində bu nəzərə alınmayacaq. Yəni bu yan səthi bunun sahəsi oldu. C A, C vurulsun A, yəni bu sahəsi, bir də bu fiqurun sahəsi olduğuna görə bundan 2 dənədir. 2 vurulsun C, A, plus və bir də bu yanımızı nəzərə alsaq, bu uzunluq C və bu uzunluq B olduğuna görə bunların hasili C, B-ni verir və bu fiqurdan, yəni bu düz bucaqlıdan 2 dənə olduğuna görə 2 C, B nəzərə alınır və ortaq vurğu mötərizə xaricinə çıxartsaq, 2 C vurulsun A plus B şəklində olur ki, bu da olur bizim S yan. Yəni, bu düz bucaqlının yan səthinin sahəsi. Belə başa düşə bilər ki, oturacağımızın sahəsi A vurulsun B-dir. Buradan biz A vurulsun B-ni çıxartdıq, yerdə qalanlar oldu bizim yan səthimizin sahəsi. Bəs düz bucaqlı paralelepipedin həcmini necə tapaq? V bərabərdir. A vurulsun B, vurulsun C. Başqa cür desək, oturacağın sahəsini hündürlüyə hasilinə bərabərdir. Həcm, oturacağın sahəsi, yəni A vurulsun B və hündürlük hasili bizə həcmi verir. Və bərabərdir AB vurulsun C şəklində. Bəs paralelepipedin diaqonalın uzunluğunu necə tapaq? Diaqonalın uzunluğu tapmaq üçün kök altında verilən tərəflərin tillərin uzunluqlarının kvadratları cəmi B kvadratı plus C kvadratı şəklində yaza bilərik. Bu bizim diaqonalımızın uzunluğudur. Əgər ki, düz bucaqlı paralelepipedin xaricinə bir kürə çəksək, kürənin diametri eyni ilə çevrənin diaqonalına bərabər olacaq. Bu hal üçün biz kürənin radiusunu tapmalı olsa,
D bölünsün. 2 bilir 2 diametrin yarısına bərabərdir. Və diametr də diagonalımıza bərabər olduğuna görə diagonalın yarısına bərabərdir. Biz bugün düz bucaqlı paralelepiped haqqında məlumatlarımızı verdik. Bildik ki, 8 təpə nöqtəsi, 12 tili, 6 üzü, 4 diagonalı və 2 diagonal kəsiyi var. Yan səddinin sahəsini tapmaq üçün yandakı düz bucaqların sahələrinin cəmi, tam səddini tapmaq üçün yan səddi və yuxarısında və aşağısında yerləşən düz bucaqların sahələrinin ümumilikdə cəmini taparaq tapa bilərik və xaricinə kürə çəkərsək, diagonalın yarısına bərabərdir radiusumuz. Diagonalın özünün uzunluğu isə tərəflərin, yəni tillərin kvadratlarının kökaltı cəminə bərabərdir. Mövzu ilə bağlı fikirlərinizi şərh bölməsində yaza bilərsiniz. Abunə olub bəyənməyi unutmayın. Sağ olun.